Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Dünyaya baxışın bugünkü buraxılışında izləyəcəksiniz. Rusiya ərazisinə düşən raketə görə Ukraynanı günahlandırır. İsrail Qəzza zolağından İsrailə uçan dronu vurur. Argentinada polislə futbol azarkeşləri arasında qarşıdurma baş verir. Rusiya sərhəd yaxınlığında baş vermiş artilleriya atəşi nəticəsində həlak olan vətəndaşına görə Ukraynanı günahlandırır. Yerli medianın bildirdiyinə görə həlak olan şəxsin adı Andrey Şulyativdir. Onun anası Fyoktista Çelikova partlayış nəticəsində yaralanıb. Bu haqda məlumat yayan Rusiyanın RTR kanalı bildirib ki, iki raketdən birincisi evin arxasına düşüb. Kreml bəyan edib ki, Ukrayna ölümə görə məsuliyyət daşıyacaq. Ukrayna isə iddiaları qəbul etmir və raketlərin təxribatçılar tərəfindən Rusiyanı qızışdırmaq üçün atıldığını bildirib. Bu arada Rusiya və Ukrayna xəbər agentlikləri bildirir ki, bazar günü Ukrayna qüvvələri separatistlərin nəzarətində olan Luhansk şəhərinə hücum etsələr də şəhərdə nəzarəti ələ almağa müvəffəq olmayıblar. Bölgədə döyüşlərin Ukrayna hökumətinin iyun ayının 30-unda başa çatan atəşkəsi yeniləməyi rədd etməsindən sonra daha da qızışdığı deyilir. Həmin gündən etibarən Ukrayna qüvvələri separatçıların istehkamı sayılan Slavyansk şəhəri də daxil olmaqla bir neçə şəhəri azad edib. İsrail hərbi qüvvələri Qəzza zolağından İsrailə uçan pilotsuz təyyarəni vurduğunu bildirir. Sözçü bildirib ki, İsrail qüvvələrinin Patriot raketi ilə zərərləşdirdiyi dron Qəzza zolağı ilə Tel Aviv arasında yerləşən Aşdod şəhəri üzərindən uçurdu. Hərbiçilər eyni zamanda Həmas yaraqlılarının Qəzza zolağından bir neçə raket atdığını deyib. İsrailin döyüş təyyarələri raket hücumlarından qarşısını almaq məqsədi ilə bir həftə davam edən kampaniyasının bir hissəsi olaraq bir gecədə onlarla fələstinlərə məxsus obyekti hədəf alıb. BMT baş katibi Ban Ki-moon zorakılıqla bağlı narazılığını ifadə edib və hər iki tərəfi döyüşləri dayandırmaq istiqamətində təcili addımlar atmalarını tələb edib. Cənab Ban açıqladığı bəyanatda Həmasın raket hücumlarının beynəlxalq qanunlara zidd olduğunu bildirib və eyni zamanda deyib ki, İsrailin hava hücumları nəticəsində çox sayda fələstinli ölüb. Fələstin rəsmiləri İsrail hücumlara başladıqdan bəri hərbiçilər də daxil olmaqla 160-dan çox fələstinlinin öldürüldüyünü bildirir. Ölənlərin əksəriyyətinin mülki vətəndaş olduğu deyilir. İranın nüvə proqramına dair uzun müddətli razılığa gəlmək üçün möhlətin başa çatmaq üzrə olduğu bir məqamda ABŞ dövlət katibi John Kerry İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zəriflə görüşür. Yüksək rütbəli dövlət departamenti rəsmisi deyib ki, Viyanada keçirilən görüşün məqsədi prosesdə irəliləyişin əldə edilməsi perspektivini müzakirə etməkdir. Kerry İranın kritik seçim etmək üçün nə qədər ciddi olub-olmadığını öyrənmək üçün ətraflı danışıqları aparmaq istəyir. Dünən bütün günü davam edən və razılıq əldə edilmədən bitən görüşdən əvvəl Kerry İran və 6 dünya qüdrətindən ibarət qrup arasında razılığın əldə edilməsinin qarşısını alacaq böyük fikir ayrılığının mövcud olduğunu deyib. İran və BMT-nin Təhlükəsizlik Şurasının 5 daimi üzvü və Almaniya, İranın nüvə proqramının sülh məramlı məqsəd daşıdığına əmin olmaq üçün anlaşılan razılıq əldə edilməsi istiqamətində aylardır müzakirələr aparır. Bunun müqabilində İran hökuməti iqtisadiyyatını zəiflədən beynəlxalq sanksiyaların ləğv edilməsini istəyir. Dünya futbol çempionatının final oyununda Argentinanın Almaniyaya 1-0 məğlub olmasından sonra paytaxt Buenos Aires'in mərkəzinə toplaşan tərəfdarlarla polis arasında qarşıdurma baş verib. Obelisk abidəsinin ətrafına yığılan Argentina milli komandasının azarkeşləri dünya çempionatında əldə etdikləri ikinciliyi qeyd etmək məqsədi ilə dinç yürüşə başlasalar da, daha sonra polislə gənclər arasında qarşıdurma baş verib. Polis daş atan gənclərə qarşı göz yaşardıcı qazlarla cavab verib. Rəsmilərin Associated Press xəbər agentliyinə bildirdiyinə görə, gənclərin çoxu içkili olub. Qarşıdurma zamanı 15 polisin yaralandığı deyilir. Polis 50-yə yaxın azarkeşi həbs edib.
Günümün haber ve reportajlarını, habelə bloglarımızı Amerikanın Səsinin web sayfasında izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org'dur. Washington'dan Amerikanın Səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizlə xudahafizləşirəm. Salamat qalın.